Demək, məbləğ azeni göndərdim bura. Məbləğlərimdir və hər məbləğdən, misal üçün, 1000 manata satılan maşınlarımın sayı, 500 manata satılan maşınlarımın sayı nə qədərdir? Yenidən məbləğ azeni göndərdim bu hissəyə. Buradan da seçdim, count dedim, OK kliklədim. Bu mənə göstərir nə? Misal üçün, 2000 azeyinə satılan 29 ədəd maşınım var. Bunları mənə göstərmiş oldu. İndi mən belə bir analiz edəcəm. Analiz etmək üçün mənə lazımdır buradakı maksimum və minimum dəyərlərim. Ki, bura daxil olanda minimum 500, maksimumdakı 867 mindir. Yəni 500, 867 min. Mən məlumatlarımı hansı formada qruplaşdırmaq istəyirəm? Mənə lazımdır nə? Belə bir qruplaşdırma eləyək. 100 min ilə deyək 300 min arası qiyməti olan 100 min, 300 min. Neçə ədəddir? Bura yazaq. 100 mindən kiçik. Sonra yazırıq 300 min, 500 min, 30 min yazdım yenə. Sonra yazırıq 500 min, 700 min, bu da olsun 700 mindən böyük. Yəni necə? Söhbət nədən gedir? Ümumilikdə mənə lazımdır bu qruplar üzrə say. Yəni misal üçün, bu məbləğ aralığında neçə maşının satılıb. Baxa indi nəyə? Baxın, bu hissələri sildim. Bu sadəcə vizual olaraq gözümüzün qarşısında olsun deyə yazdım. Yəni əslində ehtiyac yoxdur. Daxil oldum bu hissəyə. Analiz bölməsinin qrup fayl hissəsinə daxil olaram. Belə bir seçim açır qarşımda. Deyirəm nə? Starting at. Başlama dəyərim nədir? 100 min. Bura bir 100 min yazdım. Bitmə dəyərim nədir? 700 min. Bura bir 700 min yazdım. Buy. Buy deyir ki, bir dəyərin əvvəlki dəyərdən neçə vahid çoxdur? Baxın, mənim hər bir dəyərim özünün əvvəlkindən 200 min vahid çoxdur. Ki, buy'ın içərisinə 200 min yazsam və OK klikləyəndən sonra görün mənə nə göstərdi. Artıq bu hissəyə ehtiyac yoxdur. Silsəm belə heç bir fərqi yoxdur. Bu mənə göstərir ki, 100 mindən aşağı, 100 min AZN-dən aşağı satılan avtomobillərin sayı 16673-dür. Bu aralıqda olan 749 ədəd, bu aralıqda olan 58 ədəd və eyni qaydayla bu şəkilləri göstərmiş oldu. Yenə deyirəm, buradakı rəqəmlər şərti idi. Mən bu aralığı istəsəm 300, istəsəm 1 milyon, 1 milyon, yəni şəxsi fikrim necə istəsə o şəkildə, analizm hansı formada tələb edirsə o formada tətbiq edə bilərəm. Yəni sadəcə bu kimi əməliyyatlarımı bu formada tətbiq etmək olar. Ungrup deyəcəyim halda həmin məlumatlarımı ungrup etmiş olacaq.